Uşaqdan böyüyə hər kəsin çox sevəcəyi kotlet resepti paylaşıram sizlərlə. İnanılmaz ləzzətlidir. Hazırlanması üçün yarım kiloqram toyuğun sinətini çəkirik. Üzərinə 2 ədəd kabaq, 2 kök, 2 ədəd soğan və 1 ədəd kartofu da blenderdən keçirdikdən sonra suyularını yaxşı sıxıb əlavə edirik. 1 dəstə xırda doğranmış şüyüd, 1 yemək qaşığı yarım un, 1 dolu yemək qaşığı xama, 2 ədəd yumurta, duz, istiot, paprika və biraz da kimyon əlavə etdim. Bunlar hamısı zövqə görədir və hamısının dadı bir-birinə keçənə qədər yaxşı qaçdırıram və kotlet forması verdikdə əlinizi suya batırın, çünki toyuq əti olduğu üçün ələ yapışır. Əvvəlcədən qızdırdığım gür qarğıdalı yağında qızardıram. Bir tərəfi qızardıqdan sonra isə qapağı örtülü şəkildə 10 dəqiqə orta ateşdə bişirirəm və hazır olduqdan sonra servis edirəm. İnanılmaz ləzzətlidir, yumuşaq alınır. Hətta soyuducuda belə saxlasanız kotlet yenə də səhərsi gün yumuşaq olur. Siz də ləzzətli bu kotleti hazırlayıb dadına baxın. Dadını çox bəyənəcəksiniz. Hər kəsə nuş olsun.